Hara gedəcəksən? Hara gedək? Gedək bu adam. Gedək. Neysiz alırsan? Orucu alırım. Neysiz sakız alırım. Bala, gəl sən bu daşı tök ətəyindən. Mən də nəvəm üçün darıxmışam. Olur da, oğlum. Hər evdə söz-söhbət olur. Bir söz şəp gələndə bəyəm adam ailəsini dağıdar. Gəlinim də Allaha şükür. Abırlı həyalı insandır. Bir pis iş görməyib ki. Ay, nə bəs istəsən canım. Söhbət səndən nə qədə eləmiş? Bilirəm. Sən də darıxırsan. Keçən dəfə səhərə qədər onun adını sayıqlamışsan. Bala, sən mənim ölmüşüm. Barışın. Darıxıram nəvəm üçün. Ged gətir nəvəmi. Mama, mənim ax köynəyimi ütülə də, mən çıxıram. Xeyri ola, ay qonşu. Belə bəzənib səni para gedirsən. Nə qəşə görmürsən, ay bacı? İş üçün CV vermişəm, oradan cavab gəlib, ora gedirəm. Xeyirli olsun. Şeyi də eşitdim, yaman pis oldum, Heyf. Evə zada heç olmasa gəlib eləyir, uşağa zada baxır. Ay qız, tut xütdəyindən al alimenti qoy, vaxtı-vaxtında ödəsin. Kişilərin ipini boş buraxmaq olmaz, yoxsa qara qəpik də ala bilməyəcəksən. Qazandığında aparıb matişkələrə yedizdirəcək. Mənim ondan gözüm su içmirdi. Yaman şor göz kişiyə oxşuyor. Yox, biz ona görə ayrılmamışıq. Sənin kimi gözəl göyçək qızdan ayrılmaq olar, o itirdi valla. İnşallah ondan da yaxşısına gedəsən. O deyil, zərnigər yoxdur. Birinci ərindən ayrılan kim elə gözə kətdə yaxşı qisməti çıxdı ki. Mən elə bir şeylər fikirləşmirəm. Mən üzrünü sayın, tələsirəm. Sağ olun. Fikirləşməzsən də, göy bilmir ki, nəyə görə boşanıb. Özünü elə aparır, göy acama, çörəyi qulağına yiyib. Allah bilir, kimin kişisinin yanına gedir. Hə, demə. Hər şey cəhənnəməyi, bircə bu məhəllədəki cavan uşaqları pozmaz. Ay qız, keçən dəfə Diləfruzun gədəsinin yanından çıxan görüblər bunu. Ay qız, demə. Yerində qulağı var. Ona bax, çəyirtkiyə oxşuyor. Valla, mən bir həftə çörək yeməsəm, bundan da nərmənəzi olaram. Gedək, sahib bilsə ki, mən bundan danışıram. Mənim başımı kəsər. Yaxşı. Gəl, otur, aparım. Sağ olun, özüm gedəcəm. Yaşı qonşu döydük, otur, aparım da. Narahat olmuyorsunuz, çox sağ olun. Narahat niyə oram, boynuma mindirib aparamıram ki, maçından aparım da. Taksi çağırmışam, çox sağ olun, indi gələcəm. Gəldi, sağ olun. Lazım olsa boynuma da mindirib apararım.
Heyf ki, standartlara görə CV-lərdə şəkil 3-4 olur. Amma mənə bəzi şeyləri başa düşmək üçün bu ölçüdə bəs elədi. Anlamadım. Deməli, təhsiliniz ortadır. Bəli. Nəcəb bu dövrdə ali təhsil almalısınız? Bilirsiniz, atam biraz çətin adam idi. Ona görə təhsilimi davam eləməyə qoymadı. Ha. Dünyasını dəyişib. Bəli. Allah rəhmət eləsin. Atasız çətin olur. Həm də qadınların müəyyən yaş dövrlərində ata qayğısına ehtiyacı olur. Ya da ata qayğısı göstərən bir kişiyə. Evlisiniz? İdim. Maaş 1000 manat olacaq. Elanda 800 yazılmışdı axı. Ailə vəziyyətini nəzərə alaraq 1000-ə qaldırdım. Təcrübəmiz var? Xeyr, amma bir katibəni görə biləcək hər bir iş görə bilərəm. Deməli, iddialısınız. Bəli. Divan necədir, rahatdır? Bəli, rahatdır. İstəsəz dəyişə bilər ya. Yox, narahat olmayın. Mənim üçün heç bir fərqi yoxdur. Oh, hər şəraitə uyğunlaşırsınız. Bilirsiniz, mən işçilərimlə səmimiyyəti sevirəm. Siz isə mənə ən yaxın işçi olacaqsınız. Başqaları ilə bölüşmədiyimi sizlə bölüşəcəm. Bəlkə arada bir səyahətə də getdik. İş üçün. İşə nə vaxt başlaya bilərəm mən? Elə indidən. Baxaq görək, elə nə bacarırsan. Nə inirsiniz? Dəli olmuşsunuz? Başınız xarabdır sizin. Niyə səbirləşirsiniz? İş üçün gəlmişəm mən bura. Bu da işimizin bir hissəsidir. Alçaq! Deyəsən maaşı az dedim. Deməli, kasıba məmə yoxdur. Aha, qardaşım bir dənə gəlin tutub. Aha. 2 ayın gəlini olub. Taraz şeydir. Murad, sən işimi gör, perovod elə qardaşıma. Sənə demədim gəlişim işdə, sigari çəkmək bax. Demişlər, sən gözləyir axı. Müdür, 5 dəqiqə gələrəm. 5 dəqiqə gələrəm. Bu müdür də laf bezdirib, ey də. Də, boynu yağın gəlir. Abi, o gülünə zadına bax. Yəqin cəhəb arvadını təbrik eləməyə. Allah, elə deməyin. O yazığın günahı nədir? O nəyəsin axı? Haa, vaxtında ağlın olsaydı, nisiyə istəyəndə verərdin, indi sən düşürdün ikinci mərtəbədən. Deyirəm, gəlmişsən, salın bunu içəri, biraz kantofkasına əl gəzdirəm. Elə gəlməyindən görsən ki, yüklüyüb gəlir. Valla, yaxşı da, ayıb da, işlər axı. Valla, eşitsin, elə bil bizim arvadımızı. Salam, Əliküm. Əliküm. Nə tərsiz, nə var, nə yox? Sağ ol, Murad. Sən necəsən? Şükür, yavaş yavaş. Deyirəm, uzanıb, ha, saçın? Hə, biraz uzanıb. Başqasına vurdurur da, bra. Saçını. Gəlmişsən, sizə keçək səhəri, biraz kantofkova əl gəzdirim. Evə səliqəsi getmə, baxma indi. Qonağın zadına olar sənə. Boşa düşmədim, mənə qonaq. Yəni, deyir ki, sən gedəndən gələn gedən çox olur da sizə. Nə demək ki, nə səkdir? Elimi tək, həy! Qıraqsın, həy! Buna bax, həy, həy! Qeyrətsin də qeyrətə gəlməyəmiş olur, həy! Soxdum orda! Bəsdirim də! Bozarım, həy, biti! Yer arvatla!
Ya çıkıp gidiyor. Ne çömeği diye. Dayan he. Cemaatin aile işine karışma. Şarvada el kaldırmaz he, uğraş. Sen karışma he. Yarmaz mı bir abre hem seni mehlede? Sen derim karışma da sen. Tez saç deşeni gelersen. Tez saç deşeni gelersen. Tamam. Gördüğün Adiv Jenya'nın. Ehtiyat bul, ehtiyat bul, ehtiyat. Yavaş, şu uyanlar bunu bile görmez. Yavaş, yavaş, ehtiyat bul. Otur, otur. Ehtiyat bul, ehtiyat. Mecnun'a bu gibi bof. Pambık var. Pambık harda. Saçtır, dayısı ne diye bulmadım sana? Saçtır. Sen benim evimde, benim hastalığımda, başka kişiyle götürsene sen. Sen bana düşmüşsün, sen bana değil misin? Biz aile evlerine dönmeyiz.
neynirsən sən? Şərəfsiz əclaf. Hamımız bir mezun qırağısız. Sən mənə səhv başa düşdün, he? Çıx rəddə o burdan, oğraş! Yavaş qışqırma, qonaqlar eşidər, ayıbdır. Çıx dedim sənə tez! Yaxşı da yaxşı, gedirəm. Dur, çıx, gel burdan! Yaxşılığı yoxdur. Tez ol! Yaxşı da yaxşı. Çıx! Yaxşı, yaxşı.